Türk xalqlarına aid gəlinəksəl oyunların təbliğində və dirçədilməsində Dünya Etnospor Konfederasiyası böyük çalışmaları imza atıb. Bu çalışmalar sayəsində Türk xalqlarına aid ortaq kültür nümunələri və gəlinəksəl oyunlar tapılaraq tanıdılır və öyrədilir. Belə oyunlardan biri də qədim türklərin gök böyrü oyunudur. Orta Asiyada oynanılan və türklərin ən qədim müharibə oyunu kimi tanınan gök böyrü oyunu Türkiyənin Van və Antalya şəhərlərində geniş yayılıb. Qədim türklər bu oyunu müharibə vaxtlarında evdə qalan gənclərin döyüş qabiliyyətini və at üzərindəki hünərlərini itirməməsi üçün praktik olaraq tətbiq edib. Bu oyun komanda halında oynanılır. Oyunun qaydalarına görə bu oyunu hər boyda və hər çəkidə olan insan oynaya bilər. Amma əsas şərt çeviklik və yaxşı at sürmək bacarığına yiyələnməkdir. Oyunun qaydalarına görə bir komandanın ən çevik oyuncusu rəqib komandadan oğlağı alıb təyin olunan yerə aparmalıdır. Oğlağı təyin olunan yerə buraxanın komandanın hansı üzvü olması şərt deyil. Çünki qalib komandanın hədiyyəsi ortaq olur. Bunun da səbəbi insanlara çətinlikləri birlikdə aşa bilməyin mümkünlüyünü göstərməkdir. Oğlağı qazanan komanda onu elə ordaca kəsib ətindən qovurma edir və komandanın bütün üzvləri ilə bərabər yeyirlər. Amma oğlağın ətindən uduzan komandaya da verilir. Onlar bu əti götürüb sakitcə evlərinə gedirlər. Sözü gedən oyunun zaman keçdikcə toylarda oynanılması bir gələnək halını alıb. Qeyd edək ki, bu oyun hazırda Qırğızistan və Qazaxıstanda oynanılır.